Milli vəkili Rafael Cəbrayilov artıq studiyamızdadır. Rafael müəmm sahibans xeyr olsun. Hər vaxtınız xeyr olsun Gulan xanım. Mehman söz sizdədir, buyurun. E, təşəkkür edirəm günə. Rafael müəmm mən də sizi salamlayıram, xoş gördük. Bu e, günlər biz qürurla milli lider Heydər Əliyevimizi, Heydər Əliyevi anırıq, bizim milli liderimizi anırıq. Bilmək istəyirsiniz ki, müasir Azərbaycan deyəndə və müasir Azərbaycanda dövlətçilik əhnərləri Heydər Əliyevin adı ilə bağlı. Siz onun xidmətlərini necə görürsüz? Mehmoğlu, Heydər Əliyevin Azərbaycan xalqı qarşısında xidmətləri o qədər çox saylıdır ki, onun hər bir xidməti ayrı-ayrılıqda onu ümummilli lider, ulu öndər kimi xarakterizələməyə imkan verir. Amma onun xidmətləri çərçivəsində bir e, müstəsna xidməti var ki, onun bütün digər xidmətlərinin fövqündə dayanır. Və bu xalqın taleyində o qədər önəmli bir əhəmiyyətə malikdir ki, min illər keçsə belə Azərbaycan xalqı onu minnəttarlıq hissi ilə xatırlayacaq. Uğur öndərın bu xidməti, bu müstəsna xidməti de facto Azərbaycan Respublikası adlı dövləti yaratmasıdır. Düzdür. Ədal Əliyev 93-cü ildə hakimiyyətə qayıdanda Azərbaycanın indiki coğrafi ərazisində de jure Azərbaycan Respublikası adlı dövlət var idi. Hətta Birləşmiş Millətlər Təşkilatına üzv də qəbul olunmuşdu. Amma hüquqşünaslar yaxşı bilir ki, de facto-ya əsaslanmayan, de facto olan, e, möhkəmlənməyən e, de jure boş bəyanatdan başqa bir şeydir. Tarix belə dövlətlərin e, şahidi olub. De jure elan olunan dövlət ya süquta uğrayıb, ya parçalanıb, yaxşı halda başqa bir dövlətin vasallığına çevrilib və yaxud da ki onun e, belə deyək, oyuncaq rejiminin hakimiyyətində olduğu bir forpostuna çevrilib. Biz özümüz də tarixdə belə dövlətlərin şahidi olmuşuq. Həmin vaxtda Azərbaycan da e, dövlət elan olunmasa da, amma əslində Azərbaycanda axıcı musahibat cütlüyündən ibarət siyasi özfəaliyyət dərəyəsinə səviyyəsində olan bir qurum mövcud idi. Azərbaycanda dövlət yox idi. Bax Heydər Əliyev Azərbaycanda məhz bu dövləti faktiki olaraq qurdu. Çünki Heydər Əliyev yaxşı bilirdi ki, hər bir xalqın, hər bir etnosun Bir xalq kimi formalaşması üçün xalqın öz milli adət-ənənələrini, e, milli mənəvi dəyərlərini, milli mental dəyərlərini qoruyub saxlaması üçün bir sözlə xalq özünün böyük şəriflə yazılan milli mənənini qoruyub saxlaması üçün ona hökmdar milli dövlət, suveren dövlət lazımdır. Xalqın öz taleyinə özü sahib olması üçün hökmdar ona söyürəm bir dövlət lazımdır. Heydər Əliyev bunu çox yaxşı bilirdi. Ona görə də Heydər Əliyevin bax bu xidmətləri çərçivəsində çox böyük tarixə əhmiyyət amalik olan Azərbaycan xalqının min illər keçsə belə tarixində çox önəmli bir hadisə kimi, önəmli bir xidmət kimi, digər xidmətlərin fövqündə duran bir xidmət kimi Azərbaycan dövlətini de facto qurması oldu. Və ətraf məm, milli liderimizin dövlətçilik ənənələrindən heç də az əhəmiyyət kəsb etməyən Azərbaycançılıq məfhumuna xüsusi önəm verdiyi də var. Biz bilməzdik ki, bax bunlar arasında hansı parallelərləri görmək olar. Məhəbbəb müəllim, düz buyurursunuz. Mən Heydər Əliyevin Azərbaycançılıq ideologiyasını heç də dövlətçiliklə bağlı xidmətindən aşağı bir xidmət hesab etmirəm bunla paralel olan bir xidmətdir. E, baxın, siz əgər e, tarixə fikir versək, e, sanki Azərbaycan xalqının, e, Azərbaycan dövlətçiliyinin bir azərbaycançılıq, milli təsəssübkeşlikdən qayılanğlanan bir azərbaycançılıq ideologiyasına ehtiyacı var idi. E, Ulü öndər bunu bilirdi. Ulü öndər yaxşı bilirdi ki, azərbaycançılıq ideologiyasına gəlib çıxmaq üçün də hər bir xalqın bir milli özünü dərk hissinə sahib olması gərək idi. Bax elə bu hissin da da inkişaf ettirilməsi üçün Heydər Əliyev hələ buna 60-cı illərdən başladı. Azərbaycan e, milli adət-ənənələrinin, milli dəyərlərinin qorunub saxlanılması, Azərbaycan e, bayramlarının e, dövlət səviyyəsində qeyd olunması, Azərbaycan ziallarının e, geniş təbliğ olunması, xalq zialı münasibətlərinin. Da bəli, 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 zialların bu münasibətin daha da yaxınlaşdırılması. E, Azərbaycan gənclərinin hər il seçilərək ittifaqın e, müxtəlif ali məktəblərinə göndərilərək ali təhsil alıb və bununla da Azərbaycanın milli kadr potensialının formalaşdırılması, həbələ siz buyurduğunuz kimi, son Azərbaycan SSR-inin konstitusiyasına Azərbaycan dilinin dövlət dilidir müddəasının gətirilməsi bu bütün bu işlər e, milli özünü dərkçisinin inkişaf etdirilməsinə xidmət edən kompleks tədbirlər idi. Heydər ev e, yaxşı bilirdi ki, istən elən imperiyada O cümlədən də Sovet dövləti də bir imperiya idi. Onun tərkibində olan xalqların milli mənəvi dəyərlərinin tədricən sıxışdırılaraq aradan çıxarılması, unudturulması, kosmopolit bir Sovet insanının, kommunizm qurucusunun yaradılması bir siyasəti həyata keçirirdi. Belə bir e, siyasətdə sözsüz çü bu milli aşınmaya Azərbaycan xalqı da məruz qalırdı. Bax e, bu milli özünü dərkissinin ə e, daha da inkişaf ettirilmiş. Məsələn 80-ci illərin sonlarında Azərbaycan da e, milli azadlıq hərəkatının geniş fürsət almasına səbəb oldu. Sonra Heydər Əliyev ikinci dəfə hakimiyyətə qayıdanda bu hissi daha da inkişaf ettirildi və bu his sonda e, Azərbaycançılıq ideologiyasının formalaşdırılması ilə özündə bir yeni məzmun kəsb etdi. Bu Azərbaycan xalqının milli e, dəyərlər sisteminə daxil oldu. Sanki Azərbaycan milli dəyərlər sistemini heydər edib Azərbaycançılıq ideologiyası ilə tamamladı. Azərbaycançılıq ideologiyası bu gün Azərbaycan xalqının mən dəyərdim ümumilli bir dəyərdir. Və bu dəyər elə bu əhəmiyyətinə görə də Ə, Azərbaycan qanunvericiliyinə gətirilib. Bu günləri Azərbaycan dünyanın hansı ölkəsində yaşamasından asılı olmayaraq bütün Azərbaycanlıların vətənidir və konstitusiya görə ə, Azərbaycan dövləti ə, bütün Azərbaycanlıların dünyanın hansı ölkəsində yaşamasından asılı olmayaraq ə, onların vətəni hesab olunur və onların hüquqlarının qoruyucusu, təminatçısı rolunda çıxış edir. Bax bu milli ə, dəyərlər sisteminə yeni bir dəyərin, ümumi dəyərin ə daxil olması, yəni Azərbaycançılıq ideologiyasının e, timsalında daxil olması. Mən Heydər Əliyev məs xidmətlər. bu xidmətlərinə görə biz Azərbaycanlılar Heydər Əliyevi ən böyük Azərbaycanlı adlandırırıq və rəfailmən bilmək istərdim ki, dövlətçilik ənləri milli liderimizin onun Azərbaycançılıq ideologiyası bu gün davam etdirilirmi, necə davam etdirilir? Bilirsiniz, bax bu gün mən ə, deyərdim Azərbaycan xalqının xidmətləri ə, Azərbaycan xalqı qarşısında Heydər Əliyevin xidmətlərinin pik nöqtəsi E, yəni onun son akordu e, siyasi varislik məsələsinin həlli idi. Mən elə onun üstü də bunun üzərində e, dayanacağdım. Yəni tarix özü də e, şahid oldu ki, bir daha təsdiqlədi ki, Ulu öndər bu məsələdə də səhv etməyib. Çox böyük uzaq görənliklə e, necə ki e, mən İlham Əliyev özüm qədər inandıram məşhur kəlamını deməklə e, bu e, siyasəti e, son akordu da həyata keçirdi. Və bu gün ölkə prezidentinin rəhbərliyi altında birbaşa da Azərbaycan çox böyük uğurlar qazanıb. Bunu görməmək mümkün deyil. Hətta bəd hak qonşularımız belə bunu etiraf etməkdən çəkinmirlər. Azərbaycanda bəli, hər kəs bunu bilir. Bilirsiniz bu bu gün bir tərəfdən, bir tərəfdən Heydər Əliyevin Azərbaycan xalqı qarşısında bir xidmətinin siyasi varislik problemini Çox böyük məharətlə həll etməsinin təntənəsidirsə, digər tərəfdən Azərbaycanın bu gün əldə etdiyi uğurlar ölkə prezidentinin çox böyük idarətçilik məharətinin nəticəsidir. Və sonuncu sualımı vermək istəyirəm Rəfail müəllim. Biz milli liderimiz Heydər Əliyevin siyasi portretini çəksək, hansı xətlər orada görərdiniz? Bilirsiniz, Heydər Əliyev çox böyük dahi şəxsiyyətdir. Bilirsiniz bunu mənim vurğulamağımla başqa, yəni bu aksiomadır. Yəni bütün dünya bunu tanıyır. Yəni Heydər Əliyev çox böyük dahi şəxsiyyət olduğunu, elə onun bütün həyat tərzi təsdiqləyir. Ən böyük Azərbaycanlıdır. Azərbaycanlı olması ilə fəxr ediyən bir insandır. Azərbaycanın hətta vəsvə edən bir şeiri deyəndə kövrələn bir insandır. Heydər Əliyev tək siyasi lider deyil. Heydər Əliyev Azərbaycan milli dəyərlərinə, Azərbaycan adət-ənənələrinə, Azərbaycan milli bayramlarına bağlı bir insandır. Bir sözlə Azərbaycan xalqının mən deyərdim ki, Heydər Əliyev onun onun haqqında xatirələr, Heydər Əliyevin bütün xidmətləri belə Azərbaycanın milli dəyərlər sisteminə daxil olmaqla Azərbaycan xalqı üçün, hər bir Azərbaycan gənci üçün bir nümunə idi. Yəni bir sözlə xalq Heydər Əliyevdən fəxr eləməkdə haqlıdır. Təşəkkür edirik Rəfail Məhəmmədov maraqlı söhbətə görə. Günə biz Rəfail müəllimlə söhbəti yekunlaşdırdıq. Buyurun söz sizdədir. Çox sağ olun mehman, təşəkkürlər. Qonağımıza da maraqlı söhbətə görə təşəkkür edirik. Buraxılışımızsa davam edir.